Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Britaniya Müdafiə Nazirliyinin partlayıcı maddələrə qarşı mütəxəssisi Ermənistanın işğalından azad olunan Füzuli rayonuna səfər edib. Bu barədə Britaniyanın Azərbaycandakı səfirliyi məlumat yayıb. Britaniyalı ekspert Füzulidə mina bastırılmış ərazidəki vəziyyət araşdırıb. Səfərin məqsədi Britaniyanın bu ölümcül cihazlardan gələn təhlükəni aradan qaldırmaq üçün Azərbaycanla necə işləyə biləcəyini müəyyən etməkdir deyə diplomatik nümayəndəlikdən bildirilib. Britaniyalı mütəxəssisi Füzuliyə səfər zamanı Azərbaycan Respublikasının Mina Təmizləmə Agentliyinin əməkdaşları müşayiət ediblər. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov aydın şəkildə izah etdi ki, Qarabağın statusu məsələsi hazırda gündəmdə deyil. Bu barədə Rusiyalı politolog, beynəlxalq münaqişələr üzrə ekspert, Rusiya Jurnalistləri Birliyinin üzvü Yevgeni Mikhaylov Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovun bəyanatını şərh edərkən bildirib. Rusiya, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin Qarabağ Azərbaycandır fikrini eşidib və hesab edirəm ki, əgər gələcəkdə hər hansı statusdan söhbət getsə, bu yalnız Azərbaycanın tərkibində ola bilər deyə ekspert qeyd edib. Mikhaylovun fikrincə, status məsələsi artıq öz həllini tapıb. Hazırda Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov birbaşa iddialarla vəziyyəti gərginləşdirmir. O, diplomat olaraq erməni tərəfinə aydın şəkildə başa salır ki, Qarabağın statusu məsələsi siyasi məsələ kimi faktiki olaraq həll olunub və ona yalnız Azərbaycanın şərtləri kontekstində baxıla bilər, deyə politolog əlavə edib. Ankara şəhərində Azərbaycan və Türkiyə Xarici İşlər Nazirlikləri arasında iki ölkənin Xarici İşlər Nazir müavinləri səviyyəsində növbəti siyasi məsləhətləşmələr keçirilib. Xarici İşlər Nazirliyindən verilən məlumata görə məsləhətləşmələr zamanı ikitərəfli və çoxtərəfli münasibətlərə dair məsələlər müzakirə mövzusu olub. Siyasi məsləhətləşmələr çərçivəsində Azərbaycanın Xarici İşlər Nazirinin müavini Xələf Xələfovun, Türkiyə Xarici İşlər Nazirinin müavini Yavuz Selim Kıran və Türkiyə Xarici İşlər Nazirinin müavini Sedat Önal'la görüşü baş tutub. Görüşlər zamanı Azərbaycan və Türkiyə arasında ikitərəfli münasibətlər müzakirə olunub. Regional və beynəlxalq məsələlərlə bağlı fikir mübadiləsi aparılıb. Rusiya baş vermiş faciəyə ilk reaksiya verən ölkələrdəndir. Bunu bugün Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova ənənəvi briefingdə Azərbaycanın media mənsublarının Kəlbəcərdə minaya düşərək həlak olmasına münasibət bildirərkən deyib. O bildirib ki, Rusiyanın Azərbaycandakı səfirliyi tərəfindən Kəlbəcər rayonunda mina partlaması nəticəsində həlak olan media nümayəndələrinin doğmalarına və yaxınlarına dərin hüzünlə başsağlığı verilib. Ərazilərin minalardan təmizlənməsi hər bir silahlı münaqişənin ən təhlükəli və nəticələri çətin aradan qaldırıla bilən problemdir. Rusiya, Dağlıq Qarabağ və ətraf rayonların münaqişədən sonrakı mina təmizləmə prosesində əhəmiyyətli töhfə verir. Ötən ilin 23 noyabrından Rusiya sülhməramlı kontingentinin səyləri ilə 26.000 partlayıcı predment aşkar edilib və 2.000 hektardan çox ərazi təmizlənib. Analoji tədbir Rusiya Fövqəladə Hallar Nazirliyinin vasitəsilə də aparılır. Bakı və İrəvanla yüksək və ali səviyyədə müntəzəm təmaslarımızda minalanmış ərazilər haqqında məlumatların mübadiləsi daxil olmaqla minadan təmizlənmə məsələsində əməkdaşlıq qurulmasına çağırış edirik. Bu məsələ Rusiya Xarici İşlər Nazirliyi başçısı Sergey Lavrovun may ayında İrəvan və Bakıya səfərlərində də müzakirə mövzusu olub. Biz bu prosesin tezləşdirilməsinə ümid edirik. Ardıcıl olaraq humanitar məsələlərin, hərbi əsir və saxlanılan şəxslərin qaytarılması və digər mövcud problemlərin Rusiya, Azərbaycan və Ermənistan liderlərin 9 noyabr 2020-ci il tarixli və 11 yanvar 2021-ci il tarixli üçtərəfli bəyanatlarına uyğun olaraq ciddi şəkildə həll olunmasının, bütün bunların maksimal dərəcədə operativ və hansısa şərt irəli sürmədən həyata keçirilməsinin tərəfdarıyıq deyə Rusiya Xarici İşlər Nazirliyi rəsmisi əlavə edib. İqtisadiyyat Nazirliyi yanında Əmlak Məsələləri Dövlət Xidməti işğaldan azad olunmuş Ağdam, Cəbrayıl və Füzuli rayonları ərazisində torpaq tədqiqatı işlər aparıb. Bu barədə qurumdan məlumat verilib. Məlumata görə, bu rayonlar üzrə mərhələli şəkildə torpaq nümunəsi götürülərək torpaq və geobotanika tədqiqatlar laboratoriyasına təhvil verilib.
Analiz nəticələrinə əsasən, torpaqların keyfiyyəti, hansı növ bitkilərin əkilməsinin daha səmərəli olması müəyyən ediləcək. Əmlak məsələləri dövlət xidməti tərəfindən çöl torpaq tədqiqatı işləri ölkəmizin digər bölgələrində də davam etdiriləcək. Baksel mobil şəbəkəsinin əhatə dairəsi artıq qədim Şuşa şəhərinə qədər genişlənib. İşğaldan azad olunmuş torpaqlarımızda aparılan bərpa işlərində daha bir addım. Baksel şirkətinin texniki personalı Qarabağda şəbəkənin qurulmasını davam etdirir və Baksel şəbəkəsi artıq Şuşa şəhərini də əhatə edir. Baksel'in 2G, 3G və 4G baza stansiyaları artıq Şuşada və Cıdır düzündə Cəbrayıl rayonunda, Hadrut qəsəbəsi də daxil olmaqla Xocavənddə də quraşdırılıb. Baksel, Qarabağda şəbəkənin əhatə dairəsinin genişləndirilməsi və yüksək keyfiyyətli xidmətlərin təmin edilməsinə yönəlmiş geniş miqyaslı işlərini davam etdirəcək. Qeyd edək ki, Baksel şəbəkəsi müstəqil mobil benchmarking təşkilatları tərəfindən 3 il ardıcıl olaraq Azərbaycanın ən sürətli mobil şəbəkəsi adlandırılıb. Azərbaycanda istifadə olunan bütün vaksinlərin hamısı 2 dozalıdır. Bunu Səhiyyə Nazirliyinin nəzdində fəaliyyət göstərən işçi qrupunun üzvü Nailə Daşdəmirova deyib. O bildirib ki, 28 gün ərzində üzürlü səbəbdən ikinci dozanı ala bilməyən şəxslərə 56 gün şans verilir. Həmin müddətdə də ikinci dozanı vurdurmayanlar artıq növbəti 6 ay üçün gözləməli olacaqlar. Yalnız 18 yaşına çatmayanlar, xroniki ağır xəstəliyi olanlar, hamilə və süd verən analar vaksini vurdura bilməzlər deyə Daşdəmirova əlavə edib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometrologiya Departamentindən verilən məlumata görə, iyunun 11-də Bakıda və Abşeron yarımadasında hava dəyişkən buludlu olacaq, əsasən yağmursuz keçəcək. Mülayim, şimal-qərb küləyi əsəcək. Günün ikinci yarısında arabir güclənəcək. Havanın temperaturu gecə 19-22, gündüz 27-32 dərəcə isti olacaq. Abşeron çimərliklərində dəniz suyunun temperaturu Sumqayıt, Novxanı, Pirşağı, Nardaran, Bilgəhdə 21-22, Zağulba, Buzovna, Mərdəkan və Şübəlanda 22-23, Türkan, Hövsan, Şıx və sahildə 23-24 dərəcə isti təşkil edəcək. Azərbaycanın bölgələrində havanın temperaturu gecə 18-21, gündüz 30-35 dərəcə isti, dağlarda gecə 10-15, gündüz 22-27 dərəcə isti olacaq. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.